Hamınızı salamlayıram. Bugün çox maraqlı bir mövzumuz var. Mövzumuz kimyanın əsas qanunlarıdır. Bu mövzu ərzində biz kimyanın aşağıda gördüyünüz qanunlarına qısa şəkildə baxış etmək fikrindəyik. Düşünə bilərsiniz ki, belə bir video çarxa niyə ehtiyac yarandı? İki səbəbdən. Birincisi, orta məktəb kimya kursunda öyrənilən qanunları bir ümumiləşdirmək istədim. İkincisi də elə qanunlar var ki, biz onların özünü orta məktəb kimya kursunda öyrənməsək də, onların nəticələrini hansısa məsələ və tapşırıqların həllində tətbiq edirik və ya həmin qanunları ümumiyyətlə tətbiq etmədən məsələ və tapşırıqlarımızı eləməyə çalışırıq ki, hansı ki qanunları tətbiq etsək daha asan və qısa şəkildə onları həll edə bilərdik. Beləliklə, ilk qanunumuzla başlayaq. Sizin də gördüyünüz kimi ilk qanunumuz dövri qanundur. Dövri qanun belə ifadə olunur. Kimyəvi elementlərin, həmçinin onların əmələ gətirdikləri bəsit və mürəkkəb maddələrin xassələri elementlərin nüvə yükünün artmasından dövri sürətdə asılıdır və ya dövri olaraq asılıdır. Bu qanunu Mozlinin adı ilə bağlayırıq. Təbii ki, mən bilirəm ki, siz düşünürsünüz ki, Mendeleyevin adı niyə yoxdur burada? Çünki əslində biz dövri qanunu onun adı ilə bilməliydik. Lakin məsələ burasındadır ki, Mendeleyevin verdiyi dövri qanun o qədər də mükəmməl deyildi və onun mükəmməlləşdirilməsində Mozlinin əvəzsiz rolu oldu. Əvvəla ona görə ki, Mendeleyev elementlərin atom çəkilərini, hətta atom kütləsi anlayışını belə istifadə eləməmişdi. Atom çəkilərini əsas götürərək onlar arasındakı qanun uyğunluğu tapmağa çalışırdı. Lakin Mozli isə daha obyektiv olaraq elementlərin nüvə yükündən asılı olduğunu, bu qanun uyğunluğun ortaya qoyan şəxs olmuşdu. Ona görə də məhz bu qanun Mozli qanunu olaraq adlandırılır. Gəlin görək Mozli qanunu və ya dövri qanun əslində nə ifadə edir? Dövri sistem cədvəlinə baxdığımız zaman biz burada əsas iki anlayışla qarşılaşırıq. Qruplar, bir də dövrlər. Dövrlərin niyə dövr adlandırıldığını əslində bizə dövri qanun izah edir. Çünki dövri sistem cədvəli, ümumiyyətlə dövri qanun, dövri xarakterlidir. Dövri xarakterlidir nə deməkdir? Məsələn, əgər burada fikir verin, dövrlər yazılıb. Əgər elementlərin xassələri birinci dövrdə hansısa bir A xüsusiyyətindən B xüsusiyyətinə doğru dəyişirsə, ikinci, üçüncü, dördüncü dövrlərdə də bu xüsusiyyət gözlənilir. Yəni, bu dəyişilmə gözlənilir. Məsələn, ikinci dövr qələm metalla başlayır, gedir nəcib qazda qutarır. Bu qanun uyğunluq üçüncü dövrdə də gözlənilir. Yəni, o da qələm metalla başlayır və o da gedir nəcib qazda qurtarır. Və bu digər dövrlərdə də gözlənilir. Hiss edirsinizsə, burada bir dövri qanun uyğunluq var. Yəni, buradan başlayır, gedir dövrün sonunda bitir, sonra növbəti dövrdə təkrar olunur. Yəni, dövr eləyir. Məhz bu səbəbdən də bu qanun dövri qanun adlandırılır. Əhəmiyyəti nədir? Əhəmiyyəti çoxdur. Yəni, bütün kimya boyunca, hətta orta məktəb, ali məktəb kimyası boyunca biz dövri qanunun bizə verdiyi imkanlardan geniş şəkildə istifadə edirik. Bir çox xüsusiyyətlərin təyinində, bir çox belə deyək, qanun uyğunluqların gözlənilməsində biz dövri qanuna müraciət edirik. Təbii ki, bunun hamısı haqqında burada danışmaq düzgün deyil, çünki videomuzun vaxtı çatmaz. Amma bilin ki, dövri qanun çox əhəmiyyətli və təməl kimya qanunlarından biridir. Və dövri qanunla işimizi bitirdikdən sonra növbəti qanunumuza keçək. Sizin də gördüyünüz kimi növbəti qanunumuz kütlənin təsiri qanunudur. Kütlənin təsiri qanunu belə ifadə olunur. Tarazlıq halında olan kimyəvi sistemlərdə reaksiyadan alınan maddələrin tarazlıq qatlıqları hasilinin reaksiyaya daxil olan maddələrin tarazlıq qatlıqları hasilinə nisbəti sabit kəmiyyətdir. Bu qanun Goldberg və Vage tərəfindən yeri gəlmişkən bu cənablar bir-birinə bacanaqdılar. Yəni, bacanağın nə olduğunu yəqin ki bilirsiniz, o şəkildə bir qohumdular və Goldberg və Vage tərəfindən müəyyən olunubdu belə bir qanun. Bu qanunun mahiyyəti nədən ibarətdir? Deyir ki, əgər A qədər A maddəsi, B qədər B maddəsi ilə reaksiyaya girir, C qədər C maddəsi və D qədər D maddəsi alınanda tarazlıq halına gəlirsə, bu zaman deyir ki, məhsulların, yəni C-nin və D-nin qatlıqları, təbii ki, tarazlıq qatlıqları, bu böyük mötərizlər ona görə qoyulub burada, tarazlıq qatlıqları hasilinin, reagentlərin tarazlıq qatlıqlarına hasilinə nisbəti həmişə sabitdir. Düşünə bilərsiniz ki, burada nə var? Yəni, bu niyə bu qədər əhəmiyyətli bir qanundur? Çox əhəmiyyətli qanundur. Əvvəla bu KT, yəni tarazlıq sabiti, bizə bir çox mülahizələr yürütməyə imkan verir. Xüsusilə də reaksiyanın istiqaməti haqqında. Məsələn, bu KT-nin qiymətinə görə biz müəyyən edə bilirik ki, reaksiya düzünə mi gedəcək, yəni məhsula tərəf mi yönəlir, yoxsa əksinə mi gedir, yəni reagentə tərəf mi yönəlir. Və bunun sayəsində bir çox başqa hesablamalar da aparmaq mümkündür. Ona görə də Goldberg və Vage tərəfindən verilmiş kütlənin təsir qanunu kimyanın təməl qanunlarından biri hesab olunur. Təbii ki, vaxtı gələndə həmin mövzu çərçivəsində bu qanunla da ətraflı tanış olacaq. Bu sadəcə ümumiləşdirici bir video çaxdı ki, sizi bu qanunun varlığından tanış eləyək. Beləliklə, növbəti qanunumuza keçək. Sizin də gördüyünüz kimi, növbəti qanunumuz maddə tərkibinin sabitliyi qanunudur. Bu, 7-ci sinif kimyasında öyrədilir və şagirdlərimizin çox sevərək tətbiq etdiyi bir qanundur. Çox zaman məsələ həllində bu qanunu tətbiq etdiklərini belə bilmirlər.
Baxın, bu qanun deyir ki, molekulyar quruluşlu istənilən maddə tapıldığı yerdən və alınma üsulundan asılı olmayaraq həmişə sabit və sivi və miqdari tərkibə malikdir. Prus tərəfindən irəli sürülüb bu qanun. Sabit vəsfi və miqdari tərkib anlayışını istəyirəm əvvəlcə aydınlaşdırım. Vəsfi tərkib deyəndə biz onun içərisində hansı elementlərin daxil olduğunu nəzərdə tuturuq. Miqdari tərkib dediyimiz zaman isə o elementlərin həmin maddə daxilində hansı say nisbətində olduğunu nəzərdə tuturuq. Yəni vəsfi və miqdari tərkib bu deməkdir. İndi isə gəlin qanunu biraz aydınlaşdıraq. Deməli, bu qanuna tabi olan birləşmələrimizi biz adlandıracaq stexiometrik birləşmələr. Əgər hansısa birləşmə bu qanunun tələbini gözləməsə, biz onu adlandıracaq qeyri-stexiometrik birləşmə. Məsələn, burada iki dənə maddə verilmişdi. Birincisi karbon qazıdır, yəni sizin bildiyiniz CO2. İkincisi isə silisium O2, yəni qumdur. Bunların quruluşlarındakı fərq ilk öncə diqqətinizi cəlb edir. Məsələn, karbon qazı molekulunda, daha doğrusu kristal quruluşunda biz ayrı-ayrı karbon qazı molekullarını seçə bilsək, amma silisium O2 molekuluna baxdığımız zaman biz bu seçimi apara bilmirik. Yəni, belə demək mümkünsə, burada ayrı-ayrı molekullar kristalda yerləşir və molekullar arası qarşılıqlı təsir hesabına bir-biri ilə əlaqələnir. Amma burada isə atomlar bir-biri ilə əlaqələnir və burada konkret olaraq molekul anlayışından danışmaq düzgün olmur. Və ona görə də bu cür maddələr, yəni karbon qazı kimi maddələri adlandırırıq tərkibin sabitliyin qanununa tabi olan birləşmələr, yəni stexiometrik birləşmələr. Amma bu cür birləşmələri biz adlandırırıq qeyri-stexiometrik birləşmələr. Əslində, ilk öncə bu qanun kəşf olunanda heç kimin qeyri-stexiometrik birləşmələrdən xəbəri yox idi. Hamı elə bilirdi ki, elə bütün birləşmələrimiz stexiometrikdir. Və 20-ci əsrə gəldiyimiz zaman Kurnakov qeyri-stexiometrik birləşmələrin varlığı haqqında ilk məlumatları verdi və necə bir cömert davranışdırsa, bu kəşfini öz adı ilə adlandırmır. Baxın, fikir verin, stexiometrik birləşmələri adlandırır Daltonun şərəfinə Daltonidlər, qeyri-stexiometrik birləşmələri isə Bertolinin şərəfinə Bertolidlər adlandırır. Yəni bizim şəkilimizdə karbon qazı bir daltoniddir. Çünki stexiometrik birləşmədir və tərkibin sabitlik qanununa tabe olur. Amma silisium O2 isə bir bertoliddir. Çünki tərkibin sabitlik qanununa tabe olmur. Bəs yaxşı, bu qanunu biz necə başa düşək? Qanunun yuxarı hissəsinə bir də qayıtmaq istəyirəm. Deyir ki, molekulyar quruluşlu, birinci bura fikir verək. Yəni stexiometrik birləşmələrimiz molekulyar quruluşlu birləşmələrdir. Qanun onu deyir. Molekulyar quruluşlu istənilən maddə tapıldığı yerdən və alınma üsulundan asılı olmayaraq, baxın buraya da fikir verək, tapıldığı yerdən nədir? Deyir ki, əgər siz aydan su tapmısınızsa, Marsdan su tapmısınızsa, yerdə su varsa, fərqi yoxdur. Yəni o sudursa, onun tərkibi həmişə H2O-dur. Yəni bu qanunun mahiyyəti budur. Və bir də alınma üsulundan, bilirsiniz ki, suyu almaq üçün müxtəlif kimyəvi üsullar var və bu kimyəvi üsulun hansını istifadə etməyinizdən asılı olmayaraq, əgər su almışsınızsa, onun tərkibi həmişə H2O olacaq. Yəni, bu qanunun mahiyyəti tam olaraq bundan ibarətdir. İndi isə burada bir maraqlı təsvirimiz var. Molekulyar və qeyri-molekulyar quruluşlu birləşmələr əslində həlledicilərdə həll olan zaman öz fərqlərini ortaya qoyurlar. Bu şəkili ona görə bura yerləşdirmişik ki, molekulyar quruluşlu maddələrdə biz molekulun hissələrinə ayrılması halı ilə rastlaşmırıq. Yəni, o cür bir hal qarşımıza çıxmır. Amma qeyri-molekulyar quruluşlu maddələri həlledicilərdə həll etdiyimiz zaman biz orada dırnaqarası dediyimiz həmin o molekulun tərkib hissələrinə ayrılması halı ilə görə bilirik. Yəni, bu halı müşahidə edə bilirik. Bunu necə izah edək? Məsələn, natrium xlorid bir duzdur. Duz ion quruluşlu bir maddədir və qeyri-molekulyardır. Və o suda həll olan zaman ionlara, yəni natrium müsbət və xlor mənfiyə, misal üçün xorək duzunda belə olur, parçalanır. Amma əgər molekulyar quruluşlu bir maddəni başqa bir molekulyar quruluşlu maddə içərisində həll edirsinizsə, bu zaman onun tərkib hissələrinin ayrılmasından danışmırıq. Təbii ki, bunu biz həll olma məhlullar bölmələrinə gələndə daha ətraflı nəzərdən keçirəcəyik. Sadəcə burada onu qeyd edirəm ki, yəni o da məhz bu qanunun tələblərindən irəli gəlir. Yəni kökü burdan başlayır. Beləliklə, maddə tərkibinin sabitlik qanunu da bitirmiş olduq. Növbəti haqqında danışmalı olduğumuz qanun sadə nisbətlər qanunudur. Nədir sadə nisbətlər qanunu? Qanun belə ifadə olunur. Əgər iki element bir-biri ilə bir neçə birləşmə əmələ gətirirsə, onlardan birinin çəki ilə eyni miqdarına, digərinin elə miqdarları, orada miqdarlar sözünə fikir verək, elə miqdarlara uyğun gəlir ki, onların bir-birinə nisbəti ən kiçik tam ədədlərin nisbəti kimi olsun. Bu qanun Dalton tərəfindən verilib. Daltonun atom anlayışını elmə gətirən şəxs olduğunu bilirsiniz. Bunu bilirsiniz. Dalton ilk dəfə olaraq
Yəni, həmin o ölmüş, bitmiş atom anlayışını elmə qaytardı və dedi ki, atomlar mövcuddur və həmin o Dalton bu qənaətə necə gəlir? Gəlin, biz də baxaq və Daltonun gəldiyi qənaətə biz də gələk. Əvvəl, burada bəzi qeydlərimiz var. Biz bunlardan təbii ki, danışacaq, qanundan çıxan nəticələrdir. Lakin mən öncəliklə bura keçmək istəyirəm. Burada fikir verin, dəmirin kükürtlə 3 birləşməsi var. Ferium S, Ferium S2, bir də Ferium 2 S3. Gəlin burada tərkibi hesablayaq. Necə hesablayaq? Dəmir 56-dır, kükürt 32. Molar kütlələrindən bilirsiniz bunu. Bunları qoyaq yerinə. Burada 56-64 olsun, burada 112-96 olsun. Niyə? Çünki burada dəmir 2-yə vurulur, burada da kükürt 3-ə vurulur. İndi gəlin bu ədədləri bir-birləri ilə ixtisar eləyək və 28-16, 28-32 və 28-24 nisbətlərini alaq. Baxın, qanunun indi nə demək istədiyi burada aydın olur. Baxın, onların birinin çəki ilə eyni miqdarına digərinin elə miqdarları. Baxın, birinin çəki ilə eyni miqdarı deyəndə dəmir burada həmişə 28-dir. Birinin eyni miqdarına, yəni dəmirin 28 miqdarına kükürdün müxtəlif miqdarları uyğun gəlir. Baxırsınızmı? 16 gəlir, 32 gəlir, 24 gəlir. Və onda bu ədədləri biz bir-birinə nisbət şəklində yerləşdirsək, onda onların nisbətini tapsaq, qanunun dediyi kimi bu kiçik tam ədədlərin nisbəti kimi olur. Məsələn, Berzelius bunu tətbiq eləyir azot oksidlərinə. Azotun məlum olan oksidlərini götürür və həmin oksidlər üçün yenə də tərkibi kütlə ilə ifadə eləyir nisbətlər şəklində və ondan sonra ixtisarlarını aparır, hamısını 14-ün nisbətləri kimi göstərir və nəhayət digər nisbətləri bir-birinə nisbət şəklində göstərir və nəhayət olaraq həmin o sadə nisbətləri tapır, çıxarır. Bunu isə Berzelius etdi və doğrudan da Daltonun fikrinin həqiqi olduğunu sübut etdirdi. İndi düşünə bilərsiniz ki, burada nə var ki? Yəni bu qanun niyə bu qədər əhəmiyyətlidir? Əslində çox əhəmiyyətlidir. Məsələn, biz bu gün atomun varlığını bilirik, hər şey bizim üçün aydındır deyə bu qanun bir qədər mahiyyətini itirib. Amma o dövrdə, atomlar haqqında tədqiqatların getdiyi bir dövrdə belə bir qanunun ortaya çıxması çox vacib idi. Çünki iki böyük nəticə ilə gəlirdi bu qanun. Birincisi deyir ki, elementlər bir-biri ilə birləşən zaman çəki nisbətlərinin dəyişilməsi xassədə fərqə səbəb olur. Yəni, nə demək istəyir? Məsələn, deyir ki, əgər 28 dəmirə 16 kükürt birləşirsə, bu başqa bir maddədir. Ya da 28 dəmirə 32 kükürt birləşirsə, bu tamam başqa maddəyə uyğun gəlir. Ya da 28-ə 24 birləşirsə, bu tamam başqadır. Yəni, fikir verin, miqdarın dəyişilməsi ümumiyyətlə xassənin dəyişilməsinə səbəb olur. Bu birinci nəticə idi. İkinci nəticə deyir ki, əgər iki element bir-biri ilə bir neçə birləşmə əmələ gətirirsə, onların çəki ilə miqdarları fasiləsiz deyil, sırayışla dəyişir. Yəni, bu nə deməkdir? Deyir ki, baxın, 28-i 16, bir də 28-i 32 gördünüzmü? Yəni, ya 16 ola bilər, ya 32 ola bilər. 16 ilə 32 arasında başqa bir qiymət ala bilməz bu birləşmə üçün. Ya da ki, ya 32 ola bilər, ya 24 ola bilər. Arada bir qiymət ala bilməz. Bu da o deməkdir ki, yəni sıçrayışla dəyişir. Pillə-pillə, aram-aram yox. Yəni, məsələn, 16-dan 32-yə qədər yavaş-yavaş qiymətlər ala-ala çıxım, yox, belə bir şey yoxdur. Ya 16-yəm, ya 32-yəm. Bu da gətirib nədən xəbər verir? Yəni ki, baxın, mən sizə bunu belə izah edə bilərəm. Tərəzinin üzərinə PESOK qoyursunuz, PESOKun çəkisini tənzimləməyə çalışırsınız. Yavaş-yavaş PESOKu tökdükcə tərəzidə də qiymətlər artır, eləmi? Amma bir də təsəvvür edin ki, tərəzi üzərində almanın miqdarını dəyişdiririk. Bu zaman almanın birini qoyduğunuz zaman tərəzidəki miqdar sıraışla dəyişir. Görürsünüzmü? Birdən-birə artır. Və bu da onu deyir. Əgər deyir ki, atomlar belə deyək, bölünmə hissəciklər olmasaydılar, yəni atom olmasaydı, atom anlayışı olmasaydı, biz deyir, bu tərəzinin üzərinə atomları əlavə etdiyimiz zaman o miqdar da, necə ki, PESOK misalında olduğu kimi yavaş-yavaş dəyişərdi. Amma elə dəyişmir. Yəni, atomun biri gələndə kütlədə də müəyyən bir sıraış baş verir. Necə ki, almanın tərəzinin üzərinə qoyursunuz, tərəzinin göstəricisi birdən-birə həmin almanın kütləsi qədər artır. Bu da onu bildirir. Yəni, bu qanun əslində atomların varlığını ispat eləyən qanundur. Əslində, o dövr üçün çox mühüm idi. Çünki atomların hələ varlığı şübhə altındaydı və belə bir qanunun ortaya çıxması atomun varlığını artıq şübhə altından çıxarır. Yəni, doğrudan da atom adlı hissəciklər mövcuduydu. Beləliklə, biz növbəti qanunumuza keçid alaq. Gördüyünüz kimi növbəti qanunumuz maddə kütləsinin saxlanması qanunudur. Bu da çox əhəmiyyətli və mühüm qanunlardan biridir. Qanun belə ifadə olunur. Reaksiya daxil olan maddələrin kütlələri cəmi, reaksiyadan alınan maddələrin kütlələri cəminə bərabərdir. Lomonosov tərəfindən ifadə olunur bu qanun. Bəli, bilirəm, Lavoisier-də sizin kitablarda verilir ki, Lavoisier və Lomonosov bir-birindən xəbərsiz, amma qanun əslində Lomonosovun adı ilə bağlanır. Niyə belədir, bilmirəm. Amma mən bu qanunu gözümü açandan Lomonosovun adı ilə bağlı bilmişəm. Ona görə də mən bu qanunu Lomonosovun verdiyini iddia eləyirəm. Eləmirəm, daha doğrusu gördüyümü deyirəm. Davam edək. Qanun nə deyir?
Qanun bəzi istisnalarla müşahidə olunur. İndi biz o istisnalardan danışacağıq. Einsteinin kütlə və enerji arasında əlaqə düsturu, həmin o düstur bu qanunda müəyyən bir təhriflərə səbəb olur. Amma gəlin qanunun özünü birinci ifadə edək. Qanun özü deyir ki, əgər hidrogen oksigenlə reaksiya girib su əmələ gətirirsə və bu reaksiyada əmsalları mol kimi qəbul etsək, bu zaman deyə bilərik ki, bu reaksiyaya 2 mol hidrogen, 1 mol oksigen və 2 mol su iştirak edir, yəni daxil olurlar və əmələ gəlirlər. Və bu zaman həmin molları biz qramlarla ifadə eləsək ki, bunu artıq siz keçmisiniz, hidrogenin molunu qrama keçirməyi bilirsiniz, 4 qram eləyir, oksigen üçün bu 32 qram eləyir, su üçün isə 36 qram eləyir 2 mola görə. Və deyir, onda hiss eləyərsiniz ki, reaksiyanın bu tərəfindəki 32 ilə 4-ün cəmi reaksiyanın məhsul tərəfindəki 36-ya bərabər olur. Yəni, maddənin kütləsi itmir. Nə qədər reagent reaksiyaya daxil olursa, bir o qədər də məhsul reaksiyadan alınır. Məhz bu maddə kütləsinin saxlanması qanunudur və belə ifadə olunur. Yaxşı, bu qanun nə zaman pozulur? Bu qanun ona görə pozulur ki, Einstein deyir ki, Y bərabər MC kvadratı. Yəni, siz deyir, əgər reaksiyadan enerji udursunuzsa və ya reaksiyadan enerji ayırırsınızsa, bu zaman kütlədə itki baş verməlidir, qardaş. Başqa cür ola bilməz. Bəs yaxşı, bu necə olur? Yəni, mən normalda bilirəm ki, maddədən maddə aldım və kütlədə bir dəyişiklik baş vermədi. Kütləm sabitdir. Bəs yaxşı, necə olur ki, Einstein də burada haqlı çıxır? Einstein haqlıdır. Çünki 1905-ci ildə Einstein göstərmişdi ki, kütlə ilə enerji arasında doğrudan da asılılıq mövcuddur. Deməli, enerji ayrılması kütlənin azalması ilə müşahidə olunmalıdır. Və o müəyyən eləyir ki, enerjinin reaksiya zamanı, enerjinin hər 1 kilojoul dəyişilməsi, 1 kilojoul zarafat deyil, bu 1000 joulluq bir enerji deməkdir. Hər 1 kilojoul enerjinin dəyişilməsi 1.1 10^-11 qram kütlə itkisinə səbəb olur. Bu qanundur. Yəni, hər 1 kilojoul reaksiyada enerji ayrılanda kütlədəki itkimiz 1.11 10^-11 qramdır. Onda deməli, biz onu belə bir reaksiyaya tətbiq eləsək ki, bu bir belə deyək, eksotermik reaksiyadır. Reaksiyadan alınan enerji də məlumdur bizə. Bu zaman biz yaza bilərik ki, əgər qanuna əsasən 1 kilojoul enerji ayrıldıqda 1.1 10^-11 qram kütlə itirsə, bu reaksiyadan nə qədər enerji ayrılıb? 393 kilojoul. Buna da nə qədər qram kütlə uyğun gələr bilmirik. Və bu hesablamalar nəticəsində görürük ki, 1 mol kömür, yəni 12 qram karbon, belə deyək, yandığı zaman o özünün kütləsinin doğrudan da 4.39 vurulsun, 10^-9 qramını itirir. Yəni, burada Einstein doğrudan da haqlıdır. Bəs yaxşı, soruşa bilərsiniz ki, Einstein haqlıdırsa, maddə kütləsinin saxlanması qanunu niyə doğrudur? Əslində, dərin düşünəndə doğru deyil. Amma kütlədəki itki o qədər azdır ki, biz o kütlədəki itkini nəzərə almaya bilərik. Məsələn, böyük miqyasda bu vacibdir. Einsteinin verdiyi qanun vacibdir. Məsələn, bilirsiniz ki, bizim günəşimiz, bizim ən yaxın olan ulduzumuz həyat fəaliyyəti prosesində öz kütləsini itirir. O yavaş-yavaş kütlədən itirir. Amma o qədər nəhəngdir ki, o itkini biz hiss eləyirik. Yəni, bilirik ki, oradan da müəyyən qədər kütlə itir. Amma məsələn, sən 12 qram karbon yandırmışsan, kütlədə 4.39, 10^-9 qram itki alınsan, heç o itki gözə də gəlmir. Yəni, biz bu nəyə oxşuyur? Yəni, yenə gedirsiniz dükana, alış-veriş eləyirsiniz, pesoku tərəzinin üzərindən götürəndə 2 dənə pesok dənəsi düşür qalır tərəzinin üzərində. Siz demirsiniz ki, qaldır onları da qoy, mən ona pul vermişəm. Təbii ki, belə bir şey yoxdur. Yəni, ona görə də biz o itkini nəzərə almaya bilirik. Bu qədər. Maddə kütləsinin saxlanması qanunu ilə də tanış olduq. Keçək növbəti qanunumuza. Növbəti qanunumuz həcmi nisbətlər qanunudur. Qanun belə ifadə olunur. Eyni şəraitdə reaksiyaya daxil olan qaz halındakı maddələrin həcmlərinin bir-birinə və reaksiyadan alınan qaz halındakı maddələrin həcmlərinə nisbəti kiçik tam ədədlərin nisbəti kimidir. Qanun biraz gəliz görünə bilər. Gəlin bunu biraz aydınlaşdıraq. Qanunu verən J. Lussac-dır. J. Lussac tərəfindən verilmiş bu qanunun mahiyyəti belədir. Deyir ki, əgər, misal üçün, azotla hidrogen reaksiyaya girir və bizə amoniak əmələ gətirir. Bu reaksiyanı görürük. Deyir ki, əgər burada reaksiyaya girən azotun miqdarı 22.4 litrdirsə, 1 mola görə təbii ki, belə olmalıdır. Hidrogenin miqdarı 67.2 litrdirsə və amoniakın miqdarı, alınan amoniakın miqdarı 44.8 litrdirsə, bu zaman deyir, bütün bu həcmlərin bir-birinə nisbəti, yəni bunların ən sadə nisbəti, əslində bizə ən kiçik tam ədədlərin nisbətini verəcək. Yəni, 1-i, 3-ü və 2-ni. Doğrudan da belədir. Yəni, əgər biz bunların hamısını 22.4-ə bölsək, burdan doğrudan da 1-3/2 nisbətini ala bilərik. Bu qanun mühümdür. Niyə? İki vacib nəticəsinə görə. Birincisi, məhz bu qanuna görə biz reaksiyalarda
qazlarla hesablama apararkən 22.14-dən istifadə etməyə bilərik. Yəni, əgər biz qaz halında olan azota əsasən, qaz halında olan amoniak hesablayırıqsa, bu zaman bunları mol olaraq da götürüb hesablamamıza apara bilərik və ya kubmetr olaraq da götürüb bu hesablamanı tamamlaya bilərik. Çünki CELÜSAK tərəfindən verilmiş qanun deyir ki, onsuz da sən onları 22.14-də vurub bölsən də, həmin miqdarlar dəyişməyəcək, eyni qalacaq. Yəni, bu əziyyəti niyə çəkirsən ki? Bu birinci təməl nəticə. İkinci təməl nəticə isə bundan sonra nəzərdən keçəcəyimiz qanunu bizə aydınlaşdırır. Baxın, deməli, o dövrdə bu reaksiya çox mübahisəli idi. Nə reaksiyası idi? Bu, hidrogenlə xlorun H-xloru əmələ gətirmə reaksiyası. Deməli, bu reaksiya niyə mübahisəli idi? Çünki Berzelius tərəfindən verilən bir elektrokimyəvi nəzəriyyə var idi ki, güya ki, H-xlor əmələ gələrkən hidrogen özünə xloru birləşdirir və H-xlor belə əmələ gəlir. Amma bu, təcrübə nəticələri ilə uyğun gəlmirdi. Niyə uyğun gəlmirdi? Gəlin baxaq. Əgər biz bu qutunun içərisinə hidrogeni qoysaq, bu qutunun içərisinə xloru qoysaq, bunlar birləşsələr bizə bir qutu verərlər, iki qutu yox. Fikir verirsinizmi? Əgər buradan iki qutu əmələ gəlirsə, yəni həcm azalmır, həcm artırsa, deməli, Berzeliusun dediyi ideya heç də doğru deyil. Belə olsa, hidrogen 2 atomdan ibarət olsa, H2, xlor da 2 atomdan ibarət olsa və sonra onlar birləşəndə mənə 2 dənə H-xlor versələr, onda doğru olur. Baxırsınızmı? Yəni, bunu biraz düşünmək lazımdır, biraz aydınlaşdırmaq lazımdır. Gəlin, hətta mən sizə belə bir köməklik də eləyim, qələmi götürək. Təsəvvür eləyək ki, Berzeliusun haqlı idi. Berzelius deyirdi ki, bu qutunun içərisində olmalıdır, tutaq ki, hidrogenin biri tək, bu qutunun da içərisində olmalıydı xlor tək. Bu zaman H-ı xlora birləşdirəndə siz almalıydınız nə? H-xlor. Baxırsınızmı? Amma məsələ budur ki, bu qutu boş qaldı. Belə ola bilməzdi. Ona görə də Berzeliusun verdiyi fikir, verdiyi belə deyək də, nəzəriyyə səhv idi. Berzelius nə deyirdi? Berzelius deyirdi ki, bunlar, yəni maqnit kimi bir-birlərini cəlb eləyirlər. Elektrokimyəvi nəzəriyyə idi bu, yeri gəlmişkən. Hidrogen xloru cəlb eləyir və H-xlor bu cür əmələ gəlir. Amma bu, gördüyünüz kimi, bizim həcmlərlə bağlı olan CELÜSAK-ın qanunu ödəmirdi. Görürsünüzmü? Və CELÜSAK-ın qanunu bu şəkildə pozulduğu üçün bundan sonra Amadeo Avogadro gələcəkdi və deyəcək ki, Berzelius orada dayan, molekullar 2 atomludurlar. Bəsit maddələrin molekulları nəcib qazlar çıxmaq şərti ilə 2 atomludurlar. Və indi gəlin görək, bu qanunun nəticəsində Avogadro ortaya necə möhtəşəm bir ideya ilə gəlmişdi. Davam edək. Bəli, bu gördüyünüz Avogadrodur. Amadeo Avogadro həyatda bundan daha çirkindir, yəni onu mən deyə bilərəm. Avogadronun verdiyi qanun çox sadə idi, amma mükəmməl bir qanun idi. Qanun deyirdi ki, eyni şəraitdə müxtəlif qazların bərabər həcmində bərabər sayda molekul olur. Deyə bilərsiniz ki, burada nə var ki? Amma gəlin görək, əslində burada nə var? Bu qanundan iki mühüm nəticə çıxacaq. Yəni, eyni həcmində eyni molekul olmasından iki mühüm nəticə çıxacaq. Birincisi, qaz halındakı bəsit maddələrin molekulları 2 atomlu olmalıdır. Yəni, hidrogeni biz H2 yazmalıyıq, oksigeni O2 yazmalıyıq, xloru xlor2 yazmalıyıq. Bunların hamısı Avogadro qanunundan çıxan nəticələrdir. İkincisi isə normal şəraitdə qaz halında olan maddənin tutduğu həcm 22.4 litrə bərabər olmalıdır. Bunu da hesablamalar nəticəsində tapmaq mümkündür. Yəni, bu iki nəticə Avogadronun verdiyi qanundan çıxır. Və biz hal-hazırda həmin Avogadronun əlindəki şarlar əsasında bu qanunu izah edə bilirik. Deyirik ki, əgər eyni şəraitdə, eyni həcmdə hidrogen, oksigen və su buxarı varsa, şərait eynidirsə, onların içərisindəki molekulların sayı da eyni olacaq. Və biz də bu qanunu müxtəlif məsələlərin həllində bilərəkdən və ya bilməyərəkdən tətbiq edirik. Qanunun mahiyyəti isə gördüyünüz kimi budur. Yenə deyək, eyni şəraitdə, yəni temperatur və təzyiqin eyni olduğu şəraitdə müxtəlif qazların, fərqli-fərqli qazlar ola bilər, eyni həcmində, eyni sayda molekul olur. Və burada deməli, qazın ağırlaşmasının səbəbi molekulların sayının artması və ya azalması deyil, molekulun özünün çəkisinin artması və ya azalmasıdır. Fikir verirsinizmi? Məsələn, bir belə deyək də, mol miqdarında hidrogen, yəni 22.14 litr həcmində hidrogen gəlirsə 2 qram, 22.4 litr həcmində oksigen gəlir 32 qram. Yəni, həcmi eynidir. Fikir verirsinizmi? Bəs kütlənin dəyişmə səbəbi nədir? Kütlə ona görə dəyişir ki, molyar kütlə fərqlidir. Yəni, hidrogenin molyar kütləsi 2-dir, oksigenin molyar kütləsi 32-dir. Və bu fərqə görə Avogadro haqlıydı. Beləliklə, Avogadro qanunu da bitirdik və keçək növbəti qanunumuza. Növbəti qanunumuz ekvivalentlər qanunudur. Ekvivalentlər qanunu sizə tanış olmaya bilər, çünki orta məktəb kimya kursundan sıxışdırılıb bu qanun, öyrənilmir. Amma mən bugün sizə göstərəcəm ki, ekvivalentlər qanunu necə əhəmiyyətlidir, yəni onun
müxtəlif məsələlərə tətbiqi bizim işimizi nə qədər asanlaşdırır və o tənlik əzbərləməklə bağlı problemi olan şagirdlər üçün bu qanun göydən düşmədi. Çünki bu qanun sizə imkan verir ki, tənlikləri əzbərləmədən bir çox tənlik üzərində olan hesablamalarınızı çox rahatlıqla apara bilərsiniz. Bunu həm siz bu cür məsələlərin həllinə tətbiq edə bilərsiniz, həm də elektroliz məsələlərində də bu qanundan effektiv şəkildə istifadə edə bilərsiniz. Gəlin qanunla tanış olaq. Qanun deyir ki, reaksiyada iştirak edən maddələrin kütlələrinin nisbəti onların ekvivalent kütlələrinin nisbəti kimidir. Qanunu Richter verir. Bəs yaxşı, soruşa bilərsiniz ki, ekvivalent kütlə nədir? Bildim, kütlələrin nisbəti ekvivalent kütlələrin nisbəti kimidir. Bəs ekvivalent kütlə nədir? Bunu başa düşmək üçün ekvivalent kütlə anlayışını izah edirik. Ekvivalent kütlə elə bir miqdardır ki, elə bir kütlədir ki, 1 mol atom hidrogen və ya yarım mol atom oksigen ilə birləşsin və ya bu miqdarları əvəz etsin. Yəni maddənin elə bir miqdarına ekvivalent kütlə deyirəm ki, onun ekvivalenti deyirəm ki, o ya 1 mol atom hidrogeni ya da yarım mol atom oksigeni reaksiyalarda ya əvəz etməlidir ya da özünə birləşdirməlidir. Qayda belədir. Bu qanunu elektrolizə tətbiq eləyəcək çox səmərəli nəticələr alacaq. Amma gəlin öncə bunu başqa cür nəzərdən keçirək. Baxın burada deyir ki, M1/M2 bərabərdir Y1/Y2. Bu nə deməkdir? Baxın, qanuna əsasən reaksiyada iştirak edən maddələrin kütlələrinin nisbəti, yəni M1 ilə M2 onların kütlələrinin nisbətidir, ekvivalent kütlələrinin nisbəti kimidir. Yəni Y1 ilə Y2 də onların ekvivalent kütlələrinin nisbəti kimidir. Bəs yaxşı, bu qanundan hansısa bir məsələnin həllində istifadə eləmək olar mı? Təbii ki, olar. Gəlin indi burada, məsələn, 18 qram alüminium özünə neçə qram oksigen birləşdirər məsələsinə ekvivalentlər qanunu tətbiq edək. Normalda bildiyimiz üsullarla nə etməliydik? Alüminium üstəgəl oksigen, alüminium 2O3 alınır, reaksiya əmsallaşdırılmalı idi. Elementlərdən birini unutmuşsunuzsa və ya indeksi unutmuşsunuzsa, aləm qaçışırdı bir-birinə və məsələ həll olunmurdu. Amma ekvivalentlər qanunu nə edir? Ekvivalentlər qanunu ilk öncə buradan alüminiumun və oksigenin ekvivalentlərini hesablayır. Baxırsınız mı? Deyir ki, ekvivalent nəyə deyilirdi? Deməli, elə bir miqdar idi ki, o 1 mol hidrogeni, 1 mol atom hidrogeni və ya yarım mol atom oksigeni əvəz eləsin. Bu ekvivalent miqdarlarını tapıram. Ekvivalent miqdarlarının tapılması qaydaları fərqlidir. Yəni elementlər üçün ekvivalent miqdar tapılanda elementlərin atom kütləsi onların valentliyinə bölünür. Məsələn, alüminiumun atom kütləsi 27-dir, valentliyi 3-dür, sabit 3 valentli olduğu üçün bölünür ora və buradan 9 çıxır. Oksigen üçün isə 16 onun kütləsidir, 2-yə bölünür və buradan 8 çıxır. Baxın, Y1 ilə Y2-ni artıq tapdım. Yəni ekvivalent kütlələri tapdım. Sonra davam edirəm. Sonra M1/M2 bərabərdir Y1/Y2-dən 18-i qoyuram yerinə, çünki deyir 18 qram alüminium özünə nə qədər oksigen birləşdirər demişdi. Aşağı M2 yazıram və burada da 9-un 8-ə nisbətini yazıram, çünki ekvivalent kütlələrin nisbətini yazmalıyam. Və bu hesablama nəticəsində də M2-ni tapıram 16. Yəni bu qədər rahat və sadə hesablama heç bir tənliyə ehtiyac olmadan siz ekvivalentlər qanununu istifadə edib məsələlərinizi həll edə bilərsiniz. Əslində, ekvivalentlər qanunu çox gözəl qanundur və bunun bir çox tətbiqləri var. Yəni, mən o qanun haqqında düşünürəm ki, ayrı bir video çax gəlməlidir. Təbii ki, bilmirəm, o video çax sizə maraqlı olacaq, yoxsa olmayacaq. Buna görə də, əgər ekvivalentlər qanununun müxtəlif kimya məsələlərində necə tətbiqini görmək istəyirsinizsə və ekvivalentlərin, xüsusilə elementin ekvivalentinin tapılmasına aid hesablama qaydalarını öyrənmək istəyirsinizsə, zəhmət olmasa bu barədə biz aşağıda komment yazın ki, mən də bilim buna istək var. Mən gözləyirəm 20 komment. Əgər 20 komment bu videonun altına gəlsə ki, ekvivalentlər qanunu haqqında video gəlsin, həmin video 21-ci komment yazılmadan orada olacaq, yəni kanalda olacaq. Beləliklə, mən video çarxımı burada yekunlaşdırıram. Siz isə nə edirsiniz? Siz bu videonu mütləq bəyənirsiniz ki, bu videoya ehtiyacı olan başqa insanlara da bu video çatsın. Elmə dəyər veririk. Paylaşmaq öz işinizdir. Əgər dostlarla, tanışlarla ehtiyac olarsa paylaşın və bir də quizi unutmayın. Bu mövzumuza da aid aşağıda quizimiz var. Açıqlama bölməsindəki linkə daxil olub həmin quizə keçib oradakı suallara cavab verə bilərsiniz. Əgər nəticəniz 80%-dən aşağı olsa, qayıdın, video dərsimizi bir də izləyin və quizimizi bir daha işləyin. Və komment yerindəki dediyim kimi 20 dənə komment gözləyirəm. Bundan başqa da ki, ürəyiniz nə istəsə, soruşmaq istədiyiniz, sifariş etmək istədiyiniz videolar və s. rəy bölməsində bizə bildirə bilərsiniz. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.